Şuşa şəhərində dayanıqlı içməli su ilə təmin etmək məqsədi ilə yeni su anbarları inşa olunur. Şəhərin su təchizatı, kanalizasiya və yağış suları sisteminin yenidən qurulması layihəsi perspektiv inkişaf nəzərə alınmaqla 25 min nəfərə əhatə edəcək. İçməli su tələbatı mövcud kiçik kirs zarıslı mənbələrindən eyni zamanda 2022-ci ildə istismara verilən zarıslı çay su anbarı hesabına ödəniləcək. Bu məqsədlə ümumi həcmi 6000 kubmetr olan 3 su anbarı layihələndirilib. Hazırda birinci anbarın tikintisi üzrə əsas işlər yekunlaşıb. Layihə çərçivəsində tutumu 1000 kub olan 2 ədəd su anbarının, 1 ədəd idarəetmə otağının və 1 ədəd gözətçi binasının tikintisi planlaşdırılır. Hazırda tikinti quraşdırma işlərinin ümumilikdə 60% tam olaraq icra olunmuşdur. Hal-hazırda idarəetmə otağında borlama işləri, su anbarlarında daxili və xarici izolyasiya işləri davam etdirilir. Ümumilikdə işlərin ilin sonuna qədər yekunlaşdırılması planlaşdırılır. Layihəyə əsasən Şuşa şəhərində 24 kilometr magistral su kəməri, 44 kilometr içməli, 42 kilometr tullantı və 41 kilometr yağış su şəbəkələri inşa ediləcək. Məhsuldarlığı sutkada 8000 kubmetr olan içməli su təmizləyici qurğunun inşası da planlaşdırılır. Suyun mənbədən götürülməsi, nəqli anbarların səviyyəsi, hidravlik rejimlər və digər proseslər SCADA sistemləri vasitəsilə onlayn rejimdə tənzimlənəcək. Vüsal Arif Soy, Rövşən İlyasov, ASTV Xəbər.